raket və artilleriya birləşmələrinin döyüş atışlı taktiki təlimləri keçirilib. Məqsəd bölmələrin idarə edilməsi, vərdişlərinin təkmilləşdirilməsi, peşəkarlığın artırılması, döyüş əməliyyatları zamanı işin planlaşdırılması və digər qoşun növləri ilə qarşılıqlı fəaliyyətin təşkilidir. Cəmləşmə rayonlarına çıxarılan artilleriya bölmələri döyüş atışlarını yerinə yetirmək üçün atəş mövqələrini tutublar. Raket və artilleriya qoşunlarının müxtəlif bölmələri təlimin ssenarisinə uyğun olaraq ehtiyat mövqələrə yer dəyişmə etdikdən sonra döyüş atışları icra edərək şərti düşmən hədəflərini məhv edib. Thank you.